Salam əsələbələr, hər biriniz xoş gördük. Bugün sizinlə alqoritmlə testlərinizin izahına baxırıq. Siz göndərdiyiniz səhvlərin izahına. İlk öncə 80-ci suala baxıram. Yazıb, AX kvadratı plus BX plus C kvadrat tənliyinin həllinin tapılması üçün blok sxem qurduqda D-yə görə şərt bloku neçə dəfə yazılmalıdır? Bizim şərtimiz var. Diskriminant 0-dan böyük bərabər olmalıdır. Deməli, biz burada 2 dənə şərt quracaq. D 0-dan böyük şərtini, bir də diskriminant 0-a bərabərdir şərtini. Ona görə cavab olur A variantı. Növbəti suala baxıram. 111-ci sual. Deməli, yazıb alqoritm yerinə yetirilməsi nəticəsində Y dəyişəni 10 qiymət almışdır. Alqoritm yerinə yetirilməsinə qədər X dəyişənin qiyməti neçə olmuşdur? Bizə Y dəyişənin qiymətini verib 10. Burada hansı Y-dən söhbət gedir? Bax, bu Y-dən. Niyə? Çünki deyir ki, alqoritm yerinə yetirilməsinə nəticəsində. Yəni, biz yuxarıdan aşağı misalı həll etmişik. Aşağıda Y-i neçə tapmışıq? 10 tapmışıq. Yəni, bu misal yuxarıdan aşağı həll olunub. Y 10 tapılıb. Yəni, Y-i bura qoyuram. Cavab olur. Y 10 bərabər X üstə gəl Y. Cavab da doğrusu yox. Yəni, axırıncı sətir belə olur. Yazıb, alqoritm yerinə yetirilməsinə qədər X dəyişən qiyməti neçə olmuşdur? Alqoritmin yerinə yetirilməsinə qədər deyəndə, bizdə hələ alqoritm başlamamış X-in qiymətini istəyir. Yəni, bu X-i. Və başlayırıq misalımızı həll etməyə. Yəni, bu misalda həmişə yadda saxlayın ki, Y dəyişəni 10 qiymət almışdır deyəndə, bura 10 yazasınız. Mən baxıram ki, bundan yuxarıda yazıb X bərabərdir Y plus 2. Bu X ilə bu X eyni şeydir. Yəni, bunu gətirib bunun yerinə yaza bilərik. Yazıram 10 bərabərdir. Bu X-in qiyməti Y üstə gəl 2. Bax, bu elə bilin ki, X-dir. Bax, bu X. Yazıram Y üstə gəl 2. Burada Y qaldı. Üstə gəl Y. Buradan 2Y bərabərdir. 2 bu tərəfə keçir olur mənfi. 10 çıx 2 eləyir 8. Y də bərabərdir nəyə? 4-ə. 8 bölü 2 eləyir 4. Biz Y-i tapdıq. O Y hansı Y-dir? Bax bu. Bura qoyacaq 4. Yəni 4 bərabər X çıxılsın 1. Mən nəyədən 1 çıxana 4 eləyər? X olur 5. Baxın, buna aid bir dənə misal var. Gəlin bunu eləyək. Y qiymətin yerinə 12 yazıram yenə. Bura. Bu dəfə deyir Y 12-dir. Buradakı X-in qiymətini, bax Y plus 4 gətir, bura qoyuram. 12 bərabərdir. Y üstə gəl 4. Üstə gəl Y. Üstə gəl Y, bax budur. 2Y bərabərdir. 12-dən 4 çıxıram eləyir. 8, Y bərabərdir 4-də. Y oldu 4. Gətirib bura. Bax, bu Y-ə 4 yazıram. Yuxarıdakı bu Y-ə. Nəyədən 3 çıxanda 4 eləyər? 7-dən. Cavab olur 7. Keçək sizin atdığınız növbəti suala. 95-ci sual. Yazıb mənfi 2-2 parçasına H bərabər 0,1 addımla. Bu düsturu hesablama hansı alqoritma aiddir? Yadda saxlayın. Harada bax belə bir şey. H bərabər 0,1 addım sözünü gördünüzsə, cavab olur dövrə alqoritm. Bu modifikasiyalı alqoritma aiddir. Mənfi 2-dən 2-yə qədər 0,1 addım ilə. Baxın, modifikasiya alqoritm yəqin yadınızdadır. Belə bir blok sxem çəkirik. Burada i bərabərdir. Elə bilin ki, mənfi 2-dən başlayır. 2-yə qədər 0,1 addım ilə gedir. Deməli, harada H bərabər 0,1 addım sözünü gördünüzsə, cavab olur dövrə alqoritm. Keçirəm 171-ci suala. Yazıb aşağıdakı blok sxemə əsasən hansı funksiyanın hesablanması əks olunub? P-ni 1 verib, bu modifikasiyalı alqoritmdir. İ bərabərdir. 1-dən başlayır N-ə qədər. İndi burada N yoxdur deyə, N-ə özümüzdən qiymət verə bilərik. Məsələn, N-ə verirəm 4. Mən demişdim ki, burada addım yoxdursa, addım verilməyib. O zaman addım neçə deməkdir? Addım 1 deməkdir. Vergül 1. Yəni, 1-dən 4-ə qədər 1-1 i-nin qiymətlərini artıracaq. Yəni, i bərabər olur 1, 2, 3, 4. Və düşürəm aşağı. P bərabərdir. P-nin qiyməti 1 vurulsun. İ-nin birinci qiyməti 1. Elədi 1. Bax, bu getdi. Buradan fırlanıram. Düşürəm aşağı. P bərabərdir. P-nin son qiyməti 1, vur i-nin qiyməti 2, elədi 2. Yenə fırlanıram, P bərabərdir, P-nin son qiyməti 2 vur, i-nin qiyməti 3, 6 və bir də fırlanıram, P-nin qiyməti 6 vur, i-nin qiyməti 4, 24.
Bu nəyi tapır? Bunu artıq biraz özünüz tutmalısınız. Bu 4 faktorial tapır. 4 faktorial nə deməkdir? 1 vur, 2 vur, 3 vur, 4. Ədəddən hasili. 1, 2-yə, 10-da, 3-ə, 10-da, 4-ə vuranda fikir verin. Görsünüz. Eləyir 24. Cavab oldu 24. Yəni, belə misallar həmişə görünüş olaraq yadda saxlayın bunu. Bu nəyi tapır? Ədədin faktorialını. Buna uyğun bir dənə misal yuxarıda var. O da ədədin faktorialını tapır. N-in yerinə burada özümüz qiymət verməliyik. Növbəti sual 176-cı sualdır. Bu misal ən çox həlli olan misal budur. Biraz bunun həlli uzundur. Baxın. Amma yenə də izahını verək. A-nın qiyməti 6, B-nin qiyməti 8-i. Düşürəm bura. A bərabərdir. A-nın qiyməti 6 üstə gəl. B-nin qiyməti 8. Eləyir 14. B bərabərdir. B-nin qiyməti 8 çıxılsın. A-nın son qiyməti 14. Eləyir mənfi 6. Düşürəm bura. A-nın qiyməti 14. B-nin qiyməti mənfi 6-dır. 14 mənfi 6-dan böyükdürmü? Bəli. Gəlirəm bura. Magistrol bir dəfə çap olur. Çünki 177-ci misal bundan eyni sualdır. Sadəcə burada deyir magistrol ifadəsi neçə dəfə çap olar? Amma yuxarıda deyir ki, A-nın B-nin qiymətini tap. Yəni, bir dənə bu misalın hər iki misalın həllini tapmaq olur. Baxaq indi. Gəlirəm bura magistrol bir dəfə çap oldu. Buraya yazıram bir dəfə. Yazıram A bərabərdir. A-nın qiyməti 14. Bax, yuxarıda 14 almışıq. Çıx 2. Bərabərdir 12. B bərabərdir. B-nin qiyməti mənfi 6 üstə gəl 1. Elir mənfi 5. Buradan çıxıram, gəlirəm bura. Gəlib şərti yoxluyuram. Bunları silirəm. A oldu 12. Və burada tapdıq. B oldu mənfi 5. 12 mənfi 5-dən böyükdürmə? Bəli. Yenə çıxıram buradan, gəlirəm bura. Magistrol bir dənə çap olur. Düşürəm. A bərabərdir. A-nın qiyməti 12. Çıx 2. Eləyir 10. B bərabər. B-nin son qiyməti. Mənfi 5 üstə gəl 1. Eləyir mənfi 4. Gəlib şərti yoxluyuram. A olur 10, B olur mənfi 4. 10 mənfi 4-dən böyükdürmə? Bəli. Yenə fırlanıram. Magistrol bir dənə çap olur. A bərabərdir. A-nın qiyməti 10. Çıx 2 eləyir 8. B bərabərdir. B-nin qiyməti mənfi 4 üstə gəl 1. Eləyir mənfi 3. Buranı silirəm. A oldu. Bunu düzəldim. A oldu 8. 8 mənfi 3-dən B-dən böyükdürmə? Bəli. Hə olur, bir dənə magistrol çap olur. Gəlirəm, yenə A bərabərdir. A-nın qiyməti 8, çıx 2 eləyir 6. B bərabərdir, mənfi 3 üstə gəl 1, mənfi 2. Deməli, A oldu 6, B mənfi 2. 6 mənfi 2-dən böyükdürmə? Bəli. Magistrol bir dənə çap olur. Yenə gəlirəm, A bərabərdir. Demişdim, bu misal çox uzundur. A bərabərdir, 6 çıx 2, 4. B bərabərdir, mənfi 2 üstə gəl 1. Bitirir artıq. Oldu mənfi 1. Deməli, A-nın qiyməti oldu 4. B-nin qiyməti mənfi 1. 4 mənfi 1-dən böyükdürmə? Bəli. Bir dənə çap olur. İndi bu tərəfdən yazıram. A bərabərdir. A-nın qiyməti 4. Çıx 2. Eləyir 2. B bərabərdir. B-nin qiyməti mənfi 1. Üstə gəl 1. Eləyir 0. A oldu 2. B oldu 0. 2 0-dan böyükdürmə? Bəli. Magistrol bir dənə çap olur. Yenə A bərabərdir. A-nın qiyməti 2 çıx 2 eləyir 0. B bərabərdir. B-nin son qiyməti 0 üstə gəl 1 eləyir 1. A-nın qiyməti olur 0. B 1. 0 1-dən böyükdürmə? Xeyr. Deməli, A-nın son qiyməti oldu 0. 0 hanı? Burada. A-nın son qiyməti 0. B-nin son qiyməti oldu 1. Burada cavab oldu Y variant. Bu birisi misala deyir. Magistrol ifadəsi neçə dəfə çap olar? Baxaq. 1, 2, 3, 4, 5, 6, 7. 7 dəfə də bunu cavab. Keçirəm növbəti suala. 163-cü sual. Çox rahat sualdır bu. Baxın, sadəcə üsulunu bilmək lazımdır. Üsulunu bilmirsiniz deyə bu biraz sizin üçün qəliz gələ bilər. Aşağıdakı əməliyyatda təkrarlanmaların sayını təyin edin. Buna uyğun bir neçədən sual var bizim kitabda. Baxın. Burada nə inirsiniz? Yuxarıdakı ədəd və aşağıdakı ədəd. Görürsünüz ki, nə ədəd var? Demək, bu ədədlərdən biz istifadə eləməliyik.
Ya 3-dən 6-ya doğru əlindən sayırsınız. 3-dən 6-ya sayanda 3, 4, 5, 6. 4 dənə də deyir. 4 dənə. Yenə deyirəm. Kiçikdən böyüyə doğru əlindən sayırsan, 3-dən 6-ya doğru 3, 4, 5, 6, 4 dənə. Ya da nə edirsiniz? 6-dan çıxırsınız 3-ü, üstünə 1 gəlirsiniz. Eləyir 4. 2-dən çıxırsınız 1-i, üstünə 1 gəlirsiniz. Eləyir 2. 3-dən çıxırsınız 2-ni, üstünə 1 gəlirsiniz. Eləyir 2. Sonra da bu ədədləri bir-birinə vurursunuz. 4 vur, 2 vur, 2. Bu da eləyir 16. Cavab olur Y variantı. Bu qədər sadə həlli var. 6-dan 3 çıxdım, üstünə 1 gəldim, elədi 4. 2-dən 1 çıxdım, üstünə 1 gəldim, elədi 2. 3-dən 2 çıxdım, üstünə 1 gəldim, elədi 2. Bunları bir-birinə vuran da eləyir 16. Və buna uyğun bir dənə misal var, onu da eləyək. 360-cı misal. Burada da ya 1-dən 3-ə kimi əllə sayırsan 1 2 3 3 dənədir. 1-dən 5-ə kimi əllə sayırsan 5 dənədir. 2-dən 4-ə qədər əllə sayırsan 3 dənədir. Ya da 3 çıx 1 üstə gəl 1. 5 çıx 1 üstə gəl 1. 4 çıx 2 üstə gəl 1. Belə demək olar. Sonra da bunları bir-birinə vurursuz. 3-ü 5-ə, onu da təzəm 3-ə vuranda eləyir 45. Sonra növbəti görüm kim mənə sual atıb. Yeganə 60-dı sual, baxaq. Deməli, yeganə deyib 59-cu suala baxaq. Aha, deyir A9, B2 olduqda aşağıdakı alqoritm icrasından sonra Y-in qiyməti tap. A9, B2. Bu şərt ödənirsə, bu misal həll edirəm. Bu şərt ödənirsə, bu misal həll edirəm. Baxaq indi. A9, B2. 9, 2-dən böyükdürmə, bəli. Qarşısındakı misal həll edirəm. 9 üstə gəl 2. O deyilir 11. Qutardı 7. Cavab olur 11. Sonra yeganə 98-ci misal deyib. Deyir, burada şərt neçə dəfə yoxlanılır? Baxın, bunu belə ayırıram. Şərtlər rahat görək. Biz, sol tərəf bizə önəmi yoxdur. Naturalla qarışma, nəm, epsilon falan bunlar bizə önəmi yoxdur. Biz sağ tərəfə baxacaq. Baxın. Əgər burada, bax, bu ədədlərin üçü də eynidirsə, iki dəfə şərt bloku qururam. İki dəfə. Yox, bunlar fərqlənsə, o zaman üç dəfə şərt bloku qururam. Bax, belə yadda saxlayırsınız. Əgər bu ədədlərin hər üçü eynidirsə, 1, 1, 1, 2 dəfə şərt bloku qururam. Bir dən bundan çıxaq. Aha. Yox, əgər bunlar fərqlənsə, 3 dəfə şərt bloku quracaq. Bunun səbəbi nədir? Baxın, məsəl üçün. Yazıram x böyükdür 1. X 1-dən böyükdürsə, hələ gedirəm. X 1-dən kiçikdirsə, yoxla gedirəm. Fikir verin. Baxın, bunu silirəm buradan. Baxın indi. X 1-dən böyükdürsə, hələ gedirəm. X 1-dən kiçikdirsə, yoxla gedirəm. Yəni, bu ikisinə, bax bu ikisinə. Ədədlər eynidir, bu rəqəm eynidir. Eyni şərt qura bilirəm. Bir dənə şərt bloku qura bilirəm. Buna da ayrı qururam. Ona görə olur 2 dəfə. Yox, bu ədədlər fərqlənsə 3 dəfə. Sonra 108-ci suala baxaq. Deyir, AX bərabər B tənliyinin hansı halda həlli yoxdur? Baxıram, yazıb AX bərabərdir B. Məsəl üçün, mən eləməliyəm ki, burayla bura bərabər olsun. Əgər bərabər olmursa, deməli, həlli yoxdur. Bizə nə onda istəyir ki, həll olmasın. Bax, deyir, A-ya 0 ver. A-ya 0 verək. 0-ı x-ə vuranda neçə eləyir? 0. Yəni, bura oldu 0. Bura 0 olması üçün... Liga. Bura 0-dır deyə, B də 0 olmalıdır. Amma yazıb, B 0-dan fərqlidir. 0-dan fərqli məsəl üçün 5. 0, 5-i bərabərdir mi? Xeyr. Elə bu halda həlli yoxdur. Ya da necə eləyər, ha? Yazanım, x bərabərdir. B bölünsün A. B bölünsün A. A variantına baxıram, yazıb, B 0-dan fərqli olsun. 0-dan fərqli verirəm 5. Amma deyir, A 0 olsun. Riyaziyyatda 0-a bölmə yoxdur axı. Deməli, bu halda həlli yoxdur. Sonra 129-cu misal. Deyir, x ədədin AB parçasına daxil olmalı şərti hansıdır? Baxaq. Bunların yerinə rəqəm qoyacaq. Məsəl üçün. Yazıram x ədədi. X-ə qiymət verim. Bax, bunu silim. X-ə özümdən qiymət verim. X olsun, məsəl üçün, 3. AB-nin yerinə qiymət qoyum. A olsun, özümdən qoyuram bu qiyməti. A olsun 2. X-ə 3 verməyək. X olsun 5.
Aha. 2. B-nin yerinə qoyuram nəyi? B olsun 9. 5. 2 ilə 9-un arasına daxil olması üçün hansı şərt olmalıdır? 5 2-dən böyük olmalıdır. 9-dan kiçik olmalıdır. Düzdür? Yəni bu x elə də olmalıdır ki, 2 ilə 9-un arasında olsun. Yəni 2-dən böyük olsun, 9-dan kiçik olsun. İndi cavab burada A-dır. Niyə burada bərabər işarələr qoyub? Çünki kvadrat mötərizədir. Kvadrat mötərizə nə deməkdir? Yəni ədədin özü də daxildir. Yəni daxildir. Ona görə kiçik bərabərdir qoyacağam. Və ortaya and qoyacağam. And ilə orun fərqi nədir? And varsa bu şərtin hər ikisi ödənməlidir. Yəni 5 həm 2-dən böyük olmalıdır, həm də 9-dan kiçik olmalıdır. Or olsa, or nə deməkdir? İki şərtdən biri ödənsə də bəs eləyir. Amma o bizə lazım deyil axı. Məsələn, x-ə elə ədəd verərəm. 2-dən böyük olar, amma 9-dan kiçik olmaz. Məsəl üçün 10. 10 2-dən böyükdür. 2-dən böyükdür. Bu şərt ödənir. Amma bu şərt ödənmir. 9-dan kiçik deyil. Amma biz şərti elə qoymalıyıq ki, həm bundan böyük olsun, həm də bundan kiçik olsun. Yəni or olanda iki şərtdən biri ödənsə də bəs eləyir. Yəni bu ödənib, bu ödənmirsə şərt ödənir. Amma bizə elə lazım deyil. Bizə lazımdır ki, hər iki şərt ödənsin. And də deyir ki, qardaş, həm bu şərt ödənməlidir, həm də bu. Ona görə cavab olur A. Sonra 143-cü misal. Deyir, verilmiş blok sxemində N-in və K-nın başlanğıc qiymətləri 2-dir. Yəni N də 2-yə bərabərdir, K da 2-dir. Magistral ifadəsi sinsə və çap olar. Bunun başlanğıcını mən gətirəcəm, qalanını özünüz gedərsiniz. N-in qiyməti 2-dir. 2 9-dan kiçik bərabərdir. Bəli, bax bunun üstündən keçirəm deyə magistral bir dəfə çap olur. Deməli, bir dəfə çap oldu magistral. Gəlirəm bura. N bərabərdir. N-in qiyməti 2. Üstə gəl K-nın qiyməti 2. Elədi 4. Fırlanıram. N oldu 4. 4 9-dan kiçik bərabərdir. Bəli, magistral bir dənə çap olur. Düşürəm aşağı. N bərabərdir. N-in son qiyməti 4. Üstə gəl. K-nın qiyməti dəyişməyib. 2. Eləsin 6. N oldu 6. 6 9-dan kiçik bərabərdir. Bəli, bir dənə gedirəm. Bir dənə çap olur. Burada yazıram. N bərabərdir. N-in son qiyməti 6. Üstə gəl. K-nın qiyməti 2 eləyir. 8. Yenə fırlanıram. 8 9-dan kiçikdir. Bəli, magistral bir dənə çap olur. N bərabərdir. 800 üstə gəl 2 eləyir 10. 10 9-dan kiçikdirmi? Xeyr. Gedir yoxla çapa. Deməli 4 dəfə çap oldu. Cavab olur 4. Bir də əgər burada belə bir şey olsaydı, burada da bir dənə çap blok olub, içinə yazsaydı ki, magistr ol, o zaman yoxla gedirəm, amma bunda özü bir çap blokudur axı. Və bu sözlər eynidir deyə bir dənə artıq götürəcəkdik. Ona cavab olacaqdı 5. İndi keçirəm 154-cü misala. Üzəri 4 bu da faktorialdır. Bu da ədədin faktorialını tapır. Sadəcə qiymətləri yenə qoyub hesablamalısınız. K-nın qiyməti 1-dir. 1 5-dən kiçikdirmi? Bəli. A bərabərdir. A-nın qiyməti 1 vur K-nın qiyməti 1 elədi 1. K bərabərdir. K-nın qiyməti 1 üstə gəl 1 elədi 2. Fırlanıram. K oldu 2. 2 5-dən kiçikdirmi? Bəli. A bərabərdir. A-nın qiyməti 1 vur K-nın qiyməti 2 elədi 2. K bərabərdir. K-nın qiyməti 2 üstə gəl 1 elədi 3. Yəni hər dəfə K artacaq və A-nı K-ya vuracaq. Yəni 5-ə qədər ədədlərin hasilini tapacaq olacaq faktorial. Sonra gəlir 170-ci misal. Bu misalı mən YouTube-da bir video var. O videonu atacağım. Orada izahı var. Neynirsiniz? İ bərabərdir. 2. Bu daha doğrusu algoritm dərsinin videosu deyil. Sadəcə qızıl qaydalar var orada. Onlar için bu misalı zəhləmişəm. 2-dən 15-ə qədər ədədləri 3-3 artıram. 2, 2 üstə gəl 3, 5, 5 üstə gəl 3, 8, 8 üstə gəl 3, 11, 11 üstə gəl 3, 14. 14-ün sinüs kənarı 17 deyilir, amma son qiymət 15-dir deyə nəzər almıram. Sonra P bərabərdir. P-nin qiyməti 1 üstə gəl, İ-nin qiyməti 2, elədi 3. Bu getdi. Fırlanıram. P bərabərdir. P-nin qiyməti 3 üstə gəl, İ-nin qiyməti 5, 8. Təzə fırlanıram. P bərabər. P-nin qiyməti 800 deyə 8. İ-nin qiyməti 8. 16. Yenə fırlanıram. P bərabər. P-nin son qiyməti 16 üstə gəl. İ-nin qiyməti 11. 27. Və P bərabər. 27 üstə gəl. 14. 14. Bu deyilir 41. Dövr sayı bitdi deyə çapa gedir 41.
Və son sual 171-ci sualla bayaq izah etmişəm. Belə, bu günlük bu qədər. İnşallah gələn dərsdə görüşənə qədər.